sözüm yox deyə bilmək, hər bir şeydən yedir. Qablı idi, yalan bu, umuydə. Onun da isə da sözüm yox. Deməli, başda bu günortu yeməyini uzaylı yiyir. Nə gəldi? Yox, hə, normal bir şey yiyir indi, bu makaron da deyəsin. A few moments later. Kəndirəymiş, hala. O iyilikləri iynən də, boğazını cırx-cırx eləmdir bu yiyəndə. Dəli deyə bildiyim manyaq. Allah, şokdayım, mən həqiqdən şokdayım, ilk dəfə də görəm. Hamınıza salamlar, kanalıma hoş gəlmişsiniz. Uzun bir aradan sonra təkrar qayıtdım. Daha kanala yeni başlamışam, tani səhvədə çəkmirəm, heç bir şey çəkmirəm. Nəysə, bu günləri yeni bir video çəkəcəyik. Deməli, bir dənə adam var, həmin adam qabağına nə gəldiyi yer deyən, bildiyimiz hər bir şeydən yiyir. Mədəsi yoxdur bu adam. Bunlara baxıb reaksiya bildirəcək. Daha çox bu tərzdə videoların gəlməsini istəyirsə, videoya like atmağı və kanalımıza abunə olmağı unutmayın. Kanalımızın 93%-i, yox 93% deyildi, 97%-i kanala abunə olmayıbdır. Bir dənə abunə olsanız çox super olar, ürəksiniz. Davay, keçək video. Xəstənin mədəsi yoxdur, bildiyiniz hər bir şeydən yiyir, sevmirsə. Bax, qabağında gör nələr var. Kukla deyala bu. Yox, hə, kukla, kukla. Bu nəyin ki? Nəsə, qumdur, dəniz qumu. Balıq qulağı, nə bilim, yosun. Ay, dədə. İrgənc deyə başlanır, Allah qəbə. Yedi yalan bu çiğ balığı, hələ bir çürüdür. Nə bilim, o sözüm yox deyə bilmək, hər bir şeydən yedir xəstələmir xəstə. Çatmıyor bunda. O, göz zoru belir, bəşə, nə bilim, o, göz zoru, neyiz. Sement deyilmi bu? Sement yeri xəstələmir xəstə. Ay, götürdü şey deydi. Aldı, neydi onu? Karıqqayı neydi, onu deydi. Palçıq edir, palçıq qarışdırıq. Bunu yiyəcək. Qablı idi, yalan bu. Uyda. Qarışdırırsın, gözlü. O nətər olur, yox, şəklə nətər gözünü qırpır. Palçıqdır ya, əməlli başlı bildiyim palçıqdır, palçığı yiyir. Soruşma qayb olmaq, nə bu s***? Təsəvvür edin s***, da s***, məlum, sim s***. Gizdə, o, başdan xarabdır o. Hələ bu özündən balıcı kərpizlər də sualibdir. Kərpiz də buyursa... Klöku da idi ha bu. Hələn buna bax, o nə şifaflıq, şifaflıq eləməsi nə idi olmadı? Yadıma çıxdı, onu da götürüb isə dayı sözüm yoxdur da onlar. Onun da isə dayı Karufqan isə sözüm yoxdur. Allah buna çatmıq, Quranaq çatmıq buna. Bəlki de sement, sement deyə bu, sementlə əməli başlı daşı, sementlə qalır.
Qabı da yesən hələ pis olsun. Hələ yox, inandım hocam mən. Desən ol. O dayıdayı nə tər göz qırpır? Yox, şəkildəki dayıdayı nə tər göz qırpır? Bu nə tər şeydir? Mən çatmıram. Bu nə tər gözüm qırpır hər şeydir? Bu... Montaj yazam dayı, montajda nə tər eləyə bilər? Uzaylı yer. Deməli başda bu günorta yeməyini uzaylı yer. Hədəf onun ideyası budur. Səhər sement yer, yoxsa palçıq yer. Günorta yeməyini uzaylı yer. Axşam yeməyinə də nə yeyir bu? İndi onu göstərəcək. Nə gəldi yer? Təsəvvür edin ki, təsəvvür edin. Bir yolla gedir, ayağın altında bir daş ilişdi. Daşı qırağa atmadan götürür mədəsinə tulayır. Nə bilim, dənizə gedib zaqar alıb qumarada yeyir. Çatmıram mən. Nətər ola bilər? Hə, dəvişə burası qurmadı, dəvişə. Hörmətsiz o, hörmətsiz demək yəni. Yox, hə, normal bir şey yerində, bu makarondur. Hə, kişi almar mən. Kəndirik, kəlo, düymə. Allah şokdayım mən, həqiqətən şokdayım, ilk dəfə görürəm. İnanmıram əslində, nətər ola bilər, belə şeylər nətər yeyə bilər. İndi bu iyilikləri iynəndə, boğazını cırıq-cırıq eləmir indi bu yiyəndə. Nəyəm, inanmam gəlmək, əslində yarı inanıram, yarı inanmıram. 150-150. Dəy, nə oldu, marçıladım o. O, tamıcın, ə, yox dəy, tamıcın dəy. Yox, ha, bu ola bilməz. Ola bilməz, mən inanmıram. Kameranı belə tutubdu. Nə bilim o, oradan, misal üçün, daha ağızdan götürmür, oradan aşağı atılır yerlərini. Qəlbədir. Amma həqiqdən yirsə dəy, sözüm yoxdur buna. Nə plan, hədə plan, hə, plan. Dəli deyə, bildiyim manyaqdır bu. Hə, plamasterləri əzir bir-birini yapışdırır, götürür, bunlar da mədiyyət olacaq, dəy, mədiyyət. Hə, özünə sandik, hələ kəsməyini azal. A, pendir üzəkdir, qəşək, oxşat. Pendir. Ə, yox, inanmıram, mən həyətə inanmadım. O, misal üçün, kameramı fıradıb, yediyim amək daha az, nəyəm, görsəydik, bəlkə inanardım. Yoxsa bir... Kameranı indi ağzının içində soxuldu, o gör... Yox, hə, inandırıcı gəlmir, həyətə inandırıcı. Amilçək üçəkdir, am... Dəy, get də burdan, hər şey bu günlük montajlıq bir şeydir. Qutardı, uydu, mənim sözüm yoxdur, Quranında olsun. Əslində, qurma necə oxşayır, montaj ola bilər. Nə bilim, after effect nə, zaten düzəldə bilərlər montajdan. Amma, misal üçün, həqiqət çəkər. Mən hələn bir video görmüşdüm. Deməli, kişidir. Götürür təyyarənin, nə bilim, dəmirlərini, qalıqlarını zadan yerdə belə. Bir dənə xrustal turşda deyir. Təsəvvür edin ki, bu haradansa hara gedir təyyarəni. Gedən momentdə təyyarənin arasında yerinə mən boş-boşa gec-gecə bir dənə video oldu bu. Bu videonun sonuna gəldik dostlar. Əgər bu tipdə videoların daha çox gəlməsini istəyirsinizsə, video like atmayı və kanalımıza abunə olmağı unutmayın. Bir sonraki videolarda görüşənə dək Allaha emanət olun. Özünüzə müqayət olun. Bye. Qarışdırdım hepsini, Allaha emanət olun, özünüzdən müqayyət olun. Yox bir, nə bilim, deyən əni gözlə bilirəm, təzdən ol, oy sən təzdən ol. Nə qədər şey dedim, əmən? Bu videonun sonuna gəldik dostlar, bu tipdə konseptlərin daha çox gəlməsini istəyirsə, video like atmayı və kanalımıza abunə olmağı unutmayın. Buralarda çıxan Instagram səhifəmi də takib edin. Heçsən, takib edin. Bir sonraki videolarda görüşənə dək, özünüzdən müqayyət olun, bay bay.